Salam izleyiciler, bugün tələbəm Sənalla yeni birləşməklə qarşınızdayım. Buyurun, keçək hərəkətə. Cingyong, miyallo, ayağı maksimum göyə, bundan albeyiz, ayağı yerə qoymaq. Diqqət yetirin, kadeyə. Cingyong, stay, ayağı kadeyələ qaydı. Buradan miyallo, gündür, ayağı yerə qoymadan albeyə tutuluyum. O ayağın sürətlə çalışıb maksimum dərəcədə istifadə edirsiniz. Ayaq buradan gəldi, tutulur. Digər tərəf. Cingyong, miyallo, ayaq gəldi, tutulur havaya və geri boyun kimi qayıdır. Ayaq tam açmaq olmaz, çünki rəqib dizimizi sındıra bilər. Bilərəkdən də ola bilsin ki, bilməlidir. Ayağı bir balaca yığır. Ayağı yığdı, burada armağın başı tam olaraq qalxır. Poleyə. Poleyə bitdi, ayaq gedir və dərhal surətini avusuma edir. Poleyə nə diqqət yetirdik? Poleyə, ayaq buradan və avusuma. Aydın, ayaq qalır, özünüzü tuğuyur avusuma. Bir də göstər. Qadeya. Cingavun. Doş. Reş, miyavua, step, miyavua, au, ayaq dərlap gəldi, armada bayışa, poli və geriyə avusuma. Bu qədər. Günün bu qədər, əzizləyicilər. Çalışın bu hərəkəti evdə tez-tez işləyəsiniz, elə də çətin deyil, tənbəlliyə eləməyin. Biz sizə öz məşqimizə davam edək. Sağ olun.